Siz YouTube izləyicilərimiz, sizlər üçün belə gözəl Türkiyə istehsalı Trendi firmasının əsl yay rəngi olan, material təmiz pambıq olan cüt nəfərlik pastel dəstini təqdim edirəm. Dəstimizə daxildir 2 yastıq üzü, bir yorğan üzü və bir ədəd də içərisində mələfəsidir. Material təmiz pambıqdır. Yuyulanda tiftiklənmir. Üzərində belə gözəl gülləri də var. Rəng çeşidləri bununla bitmir. Rəng çeşidlərimiz çoxdur. Əsl yay rəngidir. Çox gözəl modeldir. Rahatlıqla uzun müddət istifadə edə bilərsiniz. Dəstimizin digər rəngləri də var. Onları da sizlərə göstərmək istəyirəm. Baxın, belə bir rəngi var. Daha sonra belə bir rəng var. Bunların hər birinin qiyməti cəmi 65 manata. Hər biri də Türkiyə istehsalıdır. Trendi firmasınındır. Tiftiklənməyən bir materialı var. Uzun müddət, uzun illər istifadə edə biləcəyiniz bir məhsuldur. Cehizlik üçün də ideal məhsuldur. Çatdırılması da edilir. Mağazamızdan da yaxınlaşıb əldə edə bilərsiniz. Mağazamız yerləşir 28 mayda Köhnə Setqalı bazarla üzbəyüzdür.